Bölgənin inkişafı bölgədə yaşayan ölkələrin və xalqların iradəsi ilə təmin edilməlidir. Qeyri-regional ölkələrin bizim işlərimizə müdaxilə etməsi qəbul edilməzdir. Biz Azərbaycan olaraq bütün ölkələrlə qarşılıqlı hörmət, bir-birinin içində qarışmamaq və qarşılıqlı mənfəət əsasında əlaqələri qururuq və bundan sonra da quracağıq. Əgər kimsə buradan minlərlə kilometr uzaqlıqda yaşayan ölkələrin rəhbərləri bu bölgədə hər hansı bir nəticə əldə etmək istəyirlərsə, bizimlə danışsınlar.